Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Xoş gəlirsiniz. Ayaqlarınıza qurban. İlham ilə Bəhruz gəlsin. Bir də atam sizə qurban. Əgər bir bacı gözündə görünürsə, burada danışdılar. Mənim qızımı göndərdilər. Burada əl bir olur. Qızımı göndərdilər. Əgər qatil isə, o qatil biz o qızı tutanda görən şahidləri tələb eləyirəm. Görən şahidləri tələb edirəm. Nəyə görən? O qızı harada tutmuşduqda internet var, var, bağırdı ki, ilkin tutanda... Kim görürsə tələb olur. Əlindən çıqahət döyüdü ki, mənim oğlum görmüşdüydü, başqası görüldüydü. Mənim oğlum öyümdə atasınla, mənlə çörək yesin, qapıya çıxsın bir sigaret çəkməyə. Bu, əvvəldən qurulmuş bir planlı işə. O görmüşdüydü, mən kimsə görücüydü, bir nəfər görücüydü. Elə mi qurban olum? Mənim oğluma apardılar. Əmisinlə oğlum dalınla getdi. Gəlin siz də girin oraya. Nəyə gəlibsiniz? Qaldırdım, vurdum ödümü. Mənim oğlumun dalınla gedək. Dedilər ki, yetmiş ki, oğlumu bir cinayəti görmüş kimi aparmışıq. Sabah oğlunu buraxacaq. Sabah gözlədik, biz özümüz üçün bir diyarlı ailələr, bir hərə örgətdiyi bir kompüter kimi yığılmıyır başımız. Sabah gözlədik, sabah bizə üsyan elədilər, qırğın elədilər, millətimi qapıda qırdılar, onu maşına bastılar, bunu maşına bastılar. Hər bir kim elədi bunları? Bunlar rayondakılar, hası ki orada cinazə görüləndə mənim oğlum demişdi, ay buradakılar, ayaqlarınızı geri qoyun, cinayətkar tapılsın, üst tərəfdən polis. Qələbə qazandıq, kim dedi onu, kimlər elədi, mənim pensiyonir 86 yaşında kişimi? Belə buradan tutdu, dedi, qurban olun, mənə aparmaq, mənə aparmaq, mən öyümdə dururum. Dedi, yox, haqsaqqal, sən nasazsan, siz gedin çölə, oğlun, qardaşın buradadır, qızın, nəvən buradadır. Birini polisə göndərdilər, dama saldılar, birini qızımı buradan didərgin saldılar, yolları qənarət aldılar, hər yeri, küçələri bağladılar. O vaxtı gördüm, mənim qızım orada qaldırdı, vurdu ödünü. Bıy, sənin zatsan, qatilsən, ailən səndən imtinə eləyib. Mən oradan qışqırardım ki, ay oğul, buradayam, buradayam, ananam. Onda deyərdi ki, anamdır burada. Mən niyə oğlum? Mən niyə mənim oğlum? Böyük oğula mənim oğlum. Mənim oğlum kənar qadı, qudum gələndə gözləniyəm. Eləcə kənar qadı. Mən niyə oğlum? Mən niyə mənim oğlum, böyük dolula mənim oğlum? Mənim oğlum kənar qadı, qızım gələndə göstərəcəm. Beləcə kənar qadı. Beləcə kənar qadı, bu üzdə mənim oğlum yatır. Böyründə bacısı yatır, atasın bacısı 21-i axşamı mənim oğlum qızımın önündə yatır. Atasına nəzarət eləyirdi gələndə. Oradan qışqırdı qız, həkimlər gəldi, uskoru gəldi. İndi bugün mənim oğlumu qaçır çıxardan. Şahidlər gələcək buraya, şahidləri tələb eləyirəm, gəlsin deyəsin qatildir. Mənim ailəm, atam, mənim ailəm belə ustoldan tutdu, xeyrə tutum. Şirdat dedi ki, Şirdat dedi, gedəcəksiniz öydən. Sən demə, mənim oğlumu yola gətirilmişlər. Mənim oğlumu yola gətirilmişlər. Mənim oğlum ailələr yoldan keçəndə çəkdiyi papırdı. Belə daldı idi, tordu ki, gəlinlər mənim əlimdə papırız olduğunu görməsin. Mənim oğlum hamasın qatil oldu. 6-sı axşamı, 7-sı axşamı, 8-sı axşamı saxladılar, 8-i sabah. Polis gəldi ki, sənin qızın, oğlun düyünü daha tavlı bıraxılacaq. 9-sı axşamı gəldilər, öyümü yıxdılar, icazəsiz. Qoşudan peranos qaldılar, nə elədilər, nə qardılar, nə çərilədilər, getdilər. Əlindən gələn qaynar suya salıb, tok verdilər. Qollarına şey bağladılar, gəldilər boynuna qoydular ki, ailən səndən imtin eləyir, sənsən qatil vəssalam, başıya yata bilədilər. Bundan artıq nə günüm olasıydı mənim? Nə? Nə günüm olasıydı sizin gələn ayaqlarınıza qurban olun? Əgər Allahla bəndə, sən oradan xarş elə ki, ayrı həsiyyət qadın cırıqdır, qoy dəyişim, oradan da sən əl çarçıq qələbə qazandıq. Dali, elin gözünü tuta bilərəm, mən dayılarla çörək yiyirəm içərdə. Mənim oğlum bura çıxıb, bir sigaret çəkib, çöldən çölə varıb gedib. Əgər oğlum cinayət, yaxşı, mənim oğlum cinayət gəldi. Və mənim oğlumun, özümün əllərimin şəkli nəşə dünən, niyə mərmini? Yarı üç dağda ekspert təyin elədi, göndərdi, qatil budur. Mənim 43 gündür, mənim geyinməyə paltarım yoxdur öydə. Mənim ailəmin papağı da yoxdur öydə. Tütün hamısını maşına basıb aparıblar. Yaxşı, nə dedə ekspert oldu ki, o yanmış, baxdı, qar olmuşu. Göz tağda, gecə nə məcbur olmuşdu ki,
gecə ailəsinə deyirdi, beyə batırılacaq bu. Hansı bir cinayət? Bir toyuğu da gecə batırıblar. Yəni polislərimin ailəsinə deyib ki, uşağın həmin... Bəli, minnət şahiddir ona, minnət şahiddir ona. Minnət şahiddir ona, minnət şahiddir ona. Minnət şahiddir atan sənə qovar, minnət. Mən özüm əməliyyat olmuşam. Mən ödüm. Millet şahiddir ona. Mənim olaraq polisin nə marağı var idi ki? Onu özləri bilər, özləri bilər, öz əllərindədir o, özləri bilərlər. Özləri açacaq hər şeyi. O ki, gedir o bir kəmsəvad oğlu qıdı böyüdə olan bir həyatsız bir ana deyilən anayı başa salırlar. Yaxşı, mənim qapıma Quran gəlib, güyən internetə. Mən Qurana fido olum, ay Allah, Quran qənim olsun, ay Allah. Nərminin xalis qatili tapılsın, Nərmin də mənim balamdır. Hasan böyül 10 yaşında qız itirmək, Nərmin balı mənim balamdır. Mənim oğlum da 47 yaşında, 48 yaşında keçmiş bir mələkdir ki, bir qul balası qul deyən məskin. Bu daşı yerdən götürüb qapıma girən töyüqə də belə eləyib mənim oğlum. Ya bugün qatil oldu, o tərəf gəlsin, üzümə dursun ki, kimlər görür şahiddir. Gəlsin, üzümə dursun. Bundan artıq nə dərs çəkmək olar? 9-u gecəsi elədilər. 10-u gecəsi ailəmlə məni gəlmətdilər. Oğlum, ağırlığında veş götürə bilmir bu qadın. Nə oldu indi bu qadın? Oğlumu, qaynımı gəlmətdilər. Qızımı növəmi ödəndi, dərgin saldılar. Gəldi mənim qızıma dedi ki, atasının yanda. Mənim qızıma dedi, çox danışırsan. Gedərsən sabah qardaşın yanına. Gedərsən qardaşın yanına. Bala dünya buraxmasılıq deyə biz polislərimizə güvənirdik. İndi noldan əl çalıb qələbə qazanmışam deyən polisi nəyinə güvənəcəm mən? Yalnız İlhamın Heydar Əliyevin yetişdirdiyi İlham Əliyev kimi oğlana. Mehriban xanıma, mən Heydar Əliyevin qurusuna diz çökürəm ki, Nərminin xalis qatilini çıxartsın. Şeydim bu qədər. Qurban olum, ay qədər. Can. Yalnız Mehriban xanıma inanırıq, İlham Əliyevə inanırıq. Sizlərə inanırıq. Sizlərə əziyyət çəkirsiniz. Siz mənim həyatım üçün gəlibsiniz. Diz çökürəm. Gün o gün olsun ki, sizi mən axtarayım, tapayım. Bu saçımı kəsməyin, bax, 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 belə eləyim. Əlmizin altına qoyun bunu silin mən. Bax, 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 Elmənil, ay millət, ay ki zatam qurban, elmənil, o öyə getdi başlağlığı kimi yalvarmağa deməyə, mən də bir anayam, keçərdi burdan belə, əgər mənim oğlum ilkin Nərmin adam tanıyırdısa, ilkin əsil qatil olsun. Toba tanımıyor. Əsil qatil olsun. Allaha tanımıyırdı. Mən də elnə barabar, mən özüm pensiyonir bir yazıqam əməliyyatdı. Mən hardan alırdım 100 manatı? Gəlib örgə deyirlər, aynı şu denən ki, anası mənə 100 manat verib, qızımı öydə saxlayıb, hansı öydə? Baxacaqsınız o xarab olanıya, baxacaqsınız. Mənim oğlum qızsa, mənim oğlum küçədən keçənə salam verəndə, salam mələküm. Bir də apardılar məni 5 kişinin ortasına saldılar tozda. Tək mən qaldım 5 kişi 4 tərəfində. Ailəm həkimə gedənə sonra hamı bilir ki, mənim ailəm Bakıya həkimə getdi, qorular. Xala danış, mən də camahat kimi podralanıb, yuxlanıb getməmişəm. Bana olanın budur. Olanın budur. Nəyim var oyan? Ortaya saldılar, 5 nəfər 4 tərəfimə düzüldülər. Axala, sənin xeyrin üçündür. Sən oğluyun etiraf elədiyini tam boynuna al, ginən ki, sənin xeyrin üçündür. Dedim, o vaxtı biz balaca olanda deyirdilər ki, Nəsimiyi göydən asıb günahsız 2 dənə zol çəkdilər. Gətirin göydən siz 5 nəfər, məndə 1 nəfər. Bir maşın göndərdi, dedim, oğlu, mən bu yaşımda heç kimi maşından minif, heç arda hərrənməmişəm, getməyəcəm. Məni aparan, tələb eləyən gəlsin, aparsın məni. Gəlmədi. Dedim, onda öyle oğlum gələndə gedəcəm. Mən özümü oğlum aparacaq. Mənim balalarımı qapılarda tüskər elədilər. 10 gün bu öyə bir adam qapıya suyağını basanmadı. Mən qızım,
Mən bilirəm, burada mən qapımı bağlayıb içəridə dururam. Niyə mən el anasıyam, niyə durmalıyam onların tələbi üçün? Onların yağırları açılmamaq üçün niyə durmalıyam mən damda qapımı bağlayıb təkcə? Sən də ancaq, siz düşünürsünüz ki, bu işdə polisin əli var? Nə 100%? Mənim ailəmi 86 yaşında mənim kişimi niyə qoymadı öyümdə otura? İndi məni də deyirlər, mənim ikidən birdən başıma mı gəlmişdi? Mənim ailədə 49 ilə keçim, mən buradayam. Mən bu ailədə görməmişəm ki, bir kəsin haqqında deyərlər, var-var baxtafar başına, ya dilənçidir kül başına, mən onun tayihə döyləm. Mən eşitməmişəm, ancaq mənim ailəmin göz yaşı tökülə-tökülə apardılar buradan. Ona görə ki, mənim oğlumu əl qaldırıblar ki, bütün ailəm səndən imtin edib. Sən qatilsən. Və ailə imtin edirsə, ondan nə şəbə mənim şəkil çəkilib aparır? Niyə? Əgər mənim ailəm imtin edirsə ondan, görmürsünüz. Nə şə çəkib aparır? Qızınız buradadır. Qızımızı danışdılar, apardılar. Başını qatdılar. İndi ona görə deyirəm, qoy gəlsin. Qızımın öyünü ekspert, 3 dəfə yoxluğu, ekspertsizim öyünü. Mənim baldızımın oğlunun öyünü Bakıdan gəldilər, yoxladılar. Getdilər aliyə, xəbər elədilər ki, o baldızının oğlunun önündən vaxta qan çıxıb. Niyə ailə tələb eləmir ki, ay polis, ay məni gətirib yedirdən, ay ağzımı dolduran. Get o qanlı dəsmalları görüm, hardan çıxıb. Yəni, nə deyirsiniz, Nərminin ailəsi polisdən heç bir dəlil sübut tələb etmir? Mən həmişə bizim əksimizə, əgər o şahidləri tapsa, başdan əyəqə sizə bir çökürəm, gəlsin qarşımda dursun, desin ki, filan filan deyir ki, nə? Polis sözü mənə dedi, danışdığını 99 sayıcı yalandır. O oğlum bilirsən mi nə təribsiz Nərmini? Sığarlıya gətirib bizə kitab verir. Dedim, mənim ailəmin oxar köydə bir 10-15 müəllifin yazıb çap elədiyi qədər kitab var. Gecə öyümü yıxdınız, bildiyinizi gətdiniz, elədiniz onun üçün. Yox, əvvəldən internetə verirlər, yolda ilkin tutan dərindən çıxanda. Mən 2,5 kilo götürürüm, ha qızım. Mənimlə, mən bir töyüğü qonşulara kəstirirəm. Mən elə günə qalmışam ki, yaxşı, dedilər Nərmini buradan qapıda vurub öldürüb. 5 alətlə internetə verir. Vurub öldürübsə, 2 saniyədə üstümü kəstim. Mən onu yümədim, təmizləmədim, aparmadım, harə töküldü o qan. Sonra mənim öz qızım nə tərif, dəqiq-dəqiq danışdısa, polislər onlardan izahat götdü. Hə, deməzsəmi? Dedi, 47 gün bir şaxta, otaqda nə tərif durar? Orada yayda mənim balalarım gələndə qalır. Qışda gedib baxacaqsın həyatımıza, mən odun qalıyıram, ha qızım. Nə tərif durur? Bir deməzsəmi? Ağciyar frinmaniyasından ölüb, suyuqdan səndim ölübmüş. Və yaxşı, ölübsə, Nərminin qanını sən hardan çıxartdın, tapdın? Hardan? Bir dəqiqə, polis deyib ki, Nərmin livmaniyadan ölüb. Bəli. Bəs ekspertizanın rəyində var ki, Nərmin başının aldığı, küt alətlə aldığı zərbədən ölüb. Yaxşı. Onda ekspertiza rəyi ilə polisin rəyi süsusunda... Onu var bilər, Allah özü açdın. Onu göydə kişidə açdın, amma mənim halım yoxdur. Şimdi orada olar mı çəkilib ki, deyiləsiniz evdə? Gedin ora, gedin atam sizə qurban. Gedin oranı. Arda çəkilsin. Gəl, İlham əni. Azərin, gedin oraya. İlham əni evindədir. Polis gəldi apardı İlham əni. Polis bax, burda qəyətdədir. Bir dəqiqə. Ora girəsən. Evə niyə baxılmasını istəmirsiniz ki? İlham gəlməmiş, o İlham gəlsin. O qızım, 3 dəfə ekspertdən keçib. 3 dəfə də mənim öyüm keçib. Bizə dedilər ki, bu axşam siz qurtardınız. Gecə baxacaqlar həmisi. Gecə gəldilər, qonşudan perenəs qalıblar, məhlənin çarçağını açıblar. Bütün 26 tot məhlə ilə belə savaq. Nə olar, yorunuq, nasad adamıyıq, yatmışıq üçümüzdə. Dedim, Ayvan müəllim, öyünü yıxdılar. Öyünü yıxdılar. Aynada olan bir damcı milçək qanından bir. Yaxşı, insan elə ölürsə, bir töyğün qanı litrlərlə tökülür. Keçən çəlin. Mənim ailəm xəstələnəndə 2 dənə oxtudan qoymuşam, üzr istəyirəm, ağsaqqallar. Onu o dala qoydum, bütün suyuna yaxalayırdım. Gəldi polis, mənim oğlumu istahlı ev gətirdi daha falanda. Onlar axırda eləyərəmmiş, eləyərəm. Onun birini çölə qoydum, ödüm üçün birini içəri qoydum ailəm üçün.
Badısı, qardaşı burada yatanda, badısı da burada yatır. Bakıda bu iki yetim balası var. Para çörəyə nökəri gəliyir. Suyoqdan gələndə döşək də qoymuyor. Valla sən hatır. Bir yorğunda kızım orada yatır. Dayısınla oğlu burada yatır. Mənim nətər bu? Qatil oldu mənim oğlum. Bircə sizdən Allahımdan onu tələb eləyirəm ki, ay Allahım, Nərminin xalis qatili tapılsın. Sizin gələn ayaqlarınızın sayəsində. Bir də Heydar Əliyev atanım. Yetişdirdiyi İlham qardaşa, mehriban bacım kimi, bir Azərbaycanlı kimi diz çöküb sinə gəlirəm ki, Nərmin xanımın qatilini xalis tapsınlar. Mənim 47 yaşında mələk oğlum günahsız getməsin polislərin əlindən. Mən Nərmin nənəsiyəm. Ay sizin canınıza, gələn ayaqlarınıza qurban olun. Mən Nərmin nənəsiyəm. Bugün Nərminin başına gəlir. Sabah mənim evlatlarımın başına gələr. Heç kəs deməsin ki, bu xatadan qaça bilərəm. Bu ilahi pərvərdigardan hər günə gəlib. Ona görə İlham qardaşı, qardaş deyirəm, bala deyirəm, Heydar Əliyev atanın yetişdirdiyi İlhama, Mehriban xanıma, diz çöküb, saçımı yolub deyirəm. Nərminin xalis qatilini tapsınlar, mənim oğlumu. Boş-boşuna, günahsız yerə, yarım saatim oduna salıb, ailə ilə görüşdürməyənləri haqqına çatdırsınlar. Günahı yükləməsin. Əgər mənim oğlum qatil idisə, ailənin xəbəri olardı ondan. Mənim oğlumum 3 gün saxlayıb, 72 saat tamam olanda evladınızı buraxacaq deyib. Bizi o polisin qapısına yaxın qoymağa qoymuyub, evimizi tarmar eləyib. Hər ailəyə bir tərəfə dağıdıb. Bu qoca axsaqqalı qapılara salıb, mənim öyümü verən qoyub, hər nəylərimi aparanı tapmaq istəyirəm. Tapsın, İlham tapsın, mən tapayım. Ona görə mənim balalarım, oğullu qızı hamısını püskər qoydular. Qızımın qanadından tutdular, dedilər, səni də qardaşın yanına basacaq. Əgər cıqqırım çıxsa, mənim ailəm stolun qırağından tutaladı ki, mən çıxmıram, ayrək. Dedi, sən çıxmasan, əgər bu olmasan, mən də gedirəm. Mən də varıb gedirəm. Mənim İlhama sözüm odur ki, bir ana kimi sənə diz çökürəm. Sənin atana yalvarıram, rufuna yalvarıram. Bizim bu işimizə əl qoy. Mənim oğlum günahsız getməsin. Nərminin də əsil qatilini tapsın.